Bugün ölkə başçısı İlham Əliyev Azərbaycan televiziyasında müsahibə verib. Müsahibəsində Mərkəzi Bankın sədri Elman Rüstəmovu və digər məmurları tənqid atəşinə tutan ölkə başçısının fikirləri internet saytlarında yayılıb. İlham Əliyev çıxışında deyib, Mərkəzi Bankın sədri Şuşada nümayəndəlik açmaq istəyir. Fövqəladə Hallar Nazirliyi və Azər Avtoyol Regional Mərkəz, Azal Ofis, Gömrük Komitəsi Zastav açmaq istəyir. Adamların beyninə nə gəlir tələffüz edirlər. Mən Şuşanı mədəniyyət paytaxtı elan etmişəm. Məmurlar paytaxtı elan etməmişəm. Belə özü üçün şərait yaratsın, getsin o torpağı zəbt etsin, özü üçün iqamətgah tiksin, onu hasara alsın, bir qaravulçu qoysun və bəli, oraya gedəndə otursun orada, belə təbiəti necə deyərlər seyr etsin. Azərbaycan vətəndaşlarına da deyirəm, bərpa işləri ilə bağlı görüləcək işlərdə mütləq ictimai nəzarət olmalıdır. Olmasa, bilin, yenə də eybəcər binalar tikiləcək, torpaqlar zəbt ediləcək, hərə özü üçün bir obyekt tikəcək. Mən indi müvəqqəti idarə etmə strukturu yaratmışam. Nəyə görə? Çünki mən görürəm, bilirəm, artıq gözlər tikilib oraya. İndi oraya elə bir hücum gözlənilir ki, zəbt etmə hücumu. O torpaq mənim, o torpaq sənin. Oranı mənə, buranı sənə. Amma mən bunların hamısını cəzalandıracağam. Hamısını özünə necə lazımdır. Otursun hərə öz yerində, öz işi ilə məşğul olsun deyə ölkə başçısı sərt tənqidlərini belə səsləndirib.